Hər vaxtınız xeyir olsun. İlk Milli Kino Forumundan xəbərləri sizə çatdırmağa davam edirik. Forumun artıq rəsmi açılış mərasimi baş tutdu. Mədəniyyət Naziri Adil Kərimli açıq elan etdi forumu və Azərbaycan kinosunun 125 illik tarixinə nəzər saldı. Həmçinin gələcək inkişaf perspektivlərindən danışdı. Qeyd edim ki, ilk Milli Kino Forumu Azərbaycan Mədəniyyət Nazirliyi və Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə keçirilir və ümummilli lider Heydər Əliyevin 100 illik, həmçinin Azərbaycan kinosu 125 illiyinə həsr olunubdur. İki gün ərzində davam edəcək forumda tanınmış kino xadimləri toplaşacaq, toplaşıblar da bugün və onlar öz fikirlərini, öz təkliflərini irəli sürəcəklər. Qeyd edim ki, bugün birinci panel ideologiya milli kino dünən, bugün və sabah adı altında keçiriləcəkdir və elə tanınmış kinoşunas Aydın Kazımzadə ilə məhz milli kinomuzun dünəni, bugünü və sabahından, sabah haqqında danışacağıq və ümumiyyətlə forum haqqında fikirlərini öyrənəcəyik. Xoş gördük Aydın müəllim. Ümumiyyətlə forumla sizin gözləntiləriniz nədən ibarətdir? Yəni biz sizi bu günlərim Azərbaycan kinosunun tanınmış tədqiqatçılarından, kinoşünaslarından, kinoşünası kimi təqdim edirik və ümumiyyətlə siz Azərbaycan kinosunu dərin araşdırmısınız, biliyiniz yetərincə bizə məlumat vermisiniz. Sizin gözləntiləriniz, yəni fikriniz forumla bağlı. Çox xoşlu bir günləri iştirak eləmək bu forumda. Niyə görə? Ona görə ki, biz artıq xeyli müddət idi ki, gözləyirdik ki, bizim bu Azərbaycan kinosunun buzu nə vaxt əriyəcək? Bilirsiniz, elə bilginən ki, buz bağlayıb nəsə və o buz qoymur ki, bu kinonu inkişaf eləsin və nəhayət bir günləri bu forumda iştirak eləməklə mən 100% əminəm ki, həmən o buz əriyir. Əriyir və gözləntilərimizlə çox olacaq. Çünki mən 60 ildir kinodayam. 60 ildə kinomuzun tənəzzülə getməyini də görmüşəm, inkişafını da görmüşəm. Bilirsiniz, ona görə kino heç vaxtı ölmür. Sadəcə olaraq kinonun o müəyyən dövrlərdə o fəaliyyəti ya yüksəlir, ya da ki, aşağı düşür. Amma bir günləri əlbəttə ki, çox necə də ürəyimizdən belə açıq şəkildə biz iştirak edirik burada ki, nəhayət ki, bizim ümidlərimiz doğrulur. Və əgər bu proqrama diqqət yetirsəz və görərik ki, Azərbaycan kinosunun nəinki bugünü, sabahı, perspektivdə olacaq nə məsələlər varsa, hamısı bu proqramda öz əksini tapıb. Və təzə nazir, təzə nazir, mən 100% əminəm ki, bu işin öhdəsindən gələcək. Niyə görə? Ona görə ki, bu forumun keçirilməyi artıq onun adı ilə bağlandı. Və sonraki illərdə ancaq biz inkişaf görəcəyik. Və mən bugünkü günü Azərbaycan kinosunda dönüş nöqtəsi hesab eləyirəm. Necə ki, 69-cu ildə o bir Cənub şəhərində filmi Azərbaycan kinosunda bir dönüş nöqtəsi oldu. Bax, bugünkü gün təkrarlanır bu form vasitəsilə. Çünki hamı ümiddədir, hamı inanır, hamı baxır, görür ki, bəli, bu hələ belə söhbət döyür. Bunun sabahı var. Bu sabahı da Allah qoysa görəcəyik. Təşəkkür edirəm, Aydın müəllim, sizə də həmin.